Salam, hər vaxtınız xeyir olsun. Bu videoda Dövlət İmtahan Mərkəzinin 5-ci sinflər üçün hazırlanmış olduğu riyaziyyat test toplusunda natural vektorların toplanması və çıxılması mövzusundan C variantındakı testlərin izahını paylaşacağam. Birinci testdə deyil ki, azalan 278, fərq 93 olduqda çıxılanı tapın. Azalan birinci yerdə durur, fərq nəticədir. Çıxılanın bir x desək, fərq 93-dür. Deməli, dedik ki, bu azalandı, bu çıxılandı, bu da fərq adlanır. Çıxmanın komponentləridir. Buradan çıxılanı tapmaq üçün azalandan, yəni 278-dən fərqi 93-ü çıxmaq lazımdır. Və cavab edəcək 185. Doğru cavab B variantı. İkinci tapşırıqda bu ədədlərin fərqi onların cəmindən neçə vahid kiçikdir soruşur. Bu ədədlərin gəlin birinci fərqini və cəmini tapaq. 824 çıx 635. 4-dən 5 çıxmaq olmur. 1 onluq götürüb 14-dən 5 çıxırıq. 9 eləyir. 2-dən 1 onluq verdiyimizə görə 1 qalıb orada. 1-dən 3 çıxmaq olmur. 1 onluq buradan götürüb 11-dən 3 çıxırıq. 8 eləyir. 8-dən 1 onluq verdiyimizə görə orada 7 qalıb. 7-dən 1 çıxanda eləyir. 7-dən də 6 çıxanda eləyir 1. Bu fərqimiz, cəmi tapıram, 824-ün üstünə 635 gəlirəm, 4-ün üstünə 5 gələndə 9, 2-ün üstünə 3 gələndə 5, 8-ün üstünə 6 gələndə 14, 1459 edir. Fərq cəmdən neçə vahid kiçikdir deyirsə, aldığımız cəmdən çıxırıq 189, yəni fərqdə aldığımız qiyməti. 9-dan 9 çıxanda 0, 5-dən 8 çıxma olmur, 1 onluq götürüb 15-dən 8 çıxırıq, eləyir 7, 4-dən 1 onluq verdiyimizə görə 3 qalıb, 3-dən 1 çıxanda 2, qarşıda isə 1 qalır və cavab olur 1270. Doğru cavab D variantı. Üçüncü, deyir velosipedçi hər sonraki saatda əvvəlkindən 2 dəfə az getməklə 3 saat yolda oldu. Deməli, buranı siləyə yazaq burada. Deməli, velosipedçi hər sonrakı saatda əvvəlkindən 2 dəfə az gedibdir. Və 3 saat yolda olub. Bütün yol 49 km olarsa, velosipedçi axırıncı saatdə neçə kilometr yol getmişdir. 3 saat yolda olub. Bu birinci saat deyək ki, bu ikinci saat deyək ki, bu da üçüncü saat olsun. Hər sonrakı saatda əvvəlkindən 2 dəfə az gedibdir. Hər sonraki saatdə əvvəlkindən 2 dəfə az gedibdir. Onu da belə deyək də. Sonda getdiyi x olsa, bu 2x olacaq, bu da 4x olacaq. İndi fikir verin, hər sonraki saatdə, birinci saatdə 4x, x neçədirsə indi bilmirəm, tapacaq indi. Birinci saatdə, deməli 4x yol gedib. Birinci saatdən, ikinci saatda birincidən 2 dəfə az. 4x-i 2-yə bölündə nə eləyir? 2x yol gedibdir. Üçüncüdə isə ikincidən 2 dəfə az. 2x-in yarısı x qədər yol gedibdir. Və cəmi, bu üçünün cəmi 49 km yol gedibdir. Yəni, bunları toplasaq, bərabər olacaq 49-a. Və buradan x-i tapıram. 4x-in üstünə 2x, 6x, 6x-in üstünə x, 7x eləyir. Bərabərdir 49-a. X də bərabərdir 49-u 7-yə bölürəm 7-yə. Deməli, x 7-dir. Bizdən də axırıncı saatdə neçə kilometr yol getmişdir. Axırıncı saatdə biz x götürmüşdür. X-i də 7 tapdıq. Deməli, 7 kilometr yol getmişdir. Doğru cavab A variantı. Dördüncü də ifadənin qiymətini hesablayım. Deməli, əvvəlcə ifadədə mötərizə varsa, mötərizə içərisindəki əməl yerinə yetirilir. Burada C-dən 2824 çıxılıbsa, C-nin qiyməti 3450-dir. Çıxıram 2824-dür. Buradan 4 çıxmalım, 1 onluq götürüb, 10-dan 4 çıxıram 6, 5-dən 1 onluq götürmüşük 4 qalıb, 4-dən 2 çıxıram 2, burada 4-dür, 4-dən 8 çıxmalım, 1 onluq götürüb, 14-dən 8 çıxırıq 6, 3-dən 1 onluq götürmüşük 2 qalıb, 2-dən 2 çıxanda 0-dır, yazmırıq. Cavab elədir 426 və daha sonra 4824-dən çıxırıq mötərizə içərisində aldığımız cavabı, yəni 626-nı. 4-dən 6 çıxma olma, 1 onluq götürüb, 14-dən 6 çıxıram, 8. 1 onluq götürmüşük, ona görə burada 2 yox, 1 qalıb. 1-dən 2 çıxma olma, 1 onluq götürüb, 11-dən 2 çıxırıq, 9. Və 8-dən 1 onluq vermişik, 7 qalıb, 7-dən 6 çıxırıq, 1. Qarşıda isə 4. Cavab oldu, 4198. Doğru cavab D variantı.
Beşinci sualda burada deyir ki, bu rəqəmlərin hər birindən bir dəfə istifadə etməklə düzələn ən böyük və ən kiçik altı rəqəmli ədədlərin cəmini tapın. Belə baxaq, bu rəqəmlərin hər birindən bir dəfə istifadə edirəm. Gəlin ən böyük rəqəm düzəldək. Ən böyük olmağı üçün, bax buradakı rəqəmləri böyükdən kiçiyə düzürəm. 8, daha doğrusu ən böyük 9, 8, 4, 2, 1, 0. Bax, bu oldu ən böyük. Bir də ən kiçiyini tapmalıyıq. 6 rəqəmli olduğuna görə 0-ı qarşıda yazmıram. Onda 5 rəqəmli olur. Ona görə 1-dən başlayıram. 1-dən sonra mütləq 0-ı yazıram ki, ən kiçik rəqəmi almış olum. Və digər rəqəmləri bu şəkildə sırayla düzürəm. Bu da olur ən kiçik. Bunların cəmini istəyir. Toplayıram. 0-ın üstünə 9 gələndə 9, 1-in üstünə 2 gələndə 1-in üstünə 8 gələndə 9, 2-in üstünə 4 gələndə 6, 4-ün üstünə 2 gələndə 6, 8-in üstünə 0 gələndə 8, 9-un üstünə 1 gələndə 10. Və cavab elədi 1.086.699. Baxaq görək hansı cavabdır. D variantı. Baxaq növbəti 6-cı suala. 6-cı sualda bu nöqtələr yazıldığı ardıcıllıqla düz xətt üzərində qeyd olunub deyir. Aha, necə qeyd olunub? Birinci A, sonra C, sonra D və sonra B. Və bizə deyir ki, AB-nin uzunluğu, yəni bu ümumi uzunluq 29-dur. BD-nin uzunluğu, yəni buradan bura qədər uzunluq 9-dur. AC-nin uzunluğu 14-dür. Bizdən CD-ni soruşur. Təbii ki, fikir verin, görsəz AC, CD, DB ümumi uzunluq nə verir bizə AB-ni? AB 29-da axı. Onda bunların cəmi 14 üstə gəl, x üstə gəl, 9-u bərabər edirik 29-a və buradan x-i tapırıq. 14-ün üstünə 9 gələndə 23 üstə gəl, x bərabərdir 29-a və buradan x-i tapıram. 29-dan 23 çıxırıq, eləyir 6. Və CD-nin uzunluğu olur 6 santimetr. Doğru cavab B variantı. Baxaq 7-ci suala, buranı silək. 7-ci sualda isə deyir ki, sinifdə riyaziyyatdan 4 qiymətlərlə oxuyan şagirdlərin sayı 12-dən azdır. Bu şagirdlərin sayını ifadə edən bərabərsiz hansıdır? Fikir versək, 12-dən azdır deyir. Nə 12-dən çoxdur demir, nə də 12-yə bərabər də demir. 12-dən mütləq azdır. Yəni ya 11-dir, ya 10-dur, ya 9-dur, 8-dir. Bu şəkildə 12-dən azdır. Və bunu necə ifadə edə bilərik? X 12-dən kiçikdir. Bax, bu şəkildə. Doğru cavab. A. Bu yoxdur variantlarda. Yəni A bəndini götürə bilmərik. Çünki A bəndində bu şəkildə kiçik bərabərdir qoyulub. Bu o deməkdir ki, 12 də ola bilər. Amma bizə demir axı ki, 12-dən çox deyil. 12-dən çox deyil desəydi, bəli, bunu götürə bilərdi. Yəni 12 ola bilər. 12 ola bilər. Amma bizə 12-dən azdır dediyinə görə, ona görə bunu götürə bilmərik. Və ona necə götürürük? Əgər bu şəkildə yoxdursa, bununla eyni güclü olan, bax bu şəkildə bir bərabərsiz götürə bilərik. Yəni gördüyünüz kimi bura bu şey kiçik bərabərdir qoyduğuma görə 11-də daxildir. 11-dən kiçik ədədlər 11, 10, 9, 8, 7 və s. Həmçinin bu bərabərsizlik də eyni idi də. 12-dən kiçik olan nələri götürürdük? 11, 10, 9, 8. Ona görə də bunlar eyni güclüdürlər. Yəni bunu da yaza bilərik, bunu da yaza bilərik və bizə bu variantı verdiyinə görə D bəndi olaraq götürürük. Növbəti 8-dədir. Bərabərsizliyi ödəyən natural ədədlərin cəmini tapın. Gördüyünüz kimi kiçik bərabərdir. Burada da qoyduğuna görə nə edirik? 35-in özü də bura daxildir. 35, 36, 37 və həmçinin 38 də bura daxildir. Və bu rəqəmlərin cəmini hesablayıram. 5-in üstünə 6, 11, 11-in üstünə 7, 18, 18-in üstünə 8, 26, 6 yazıram. 2 yadda, 3, 3, 3, 4 dənə 3, 12, 2 də yadda, 14. Cavab olacaq, yəni cəmimiz olacaq 146. 9-cu, azalan çıxanandan 6 dəfə böyükdür. Gəlin yazaq. Bax, bu azalandır. Çıxılandan 6 dəfə böyükdür. Azalan nəyə bərabərdir? 6 vurulsun çıxılana. Bunlar bir dəyişən olaraq götürürəm. A və Ç olaraq. X-i qırkı da götürə bilərsiniz. 6 dəfə böyükdür. Aha, sonra çıxılan azalandan 75 vahid kiçikdir. Çıxılan nəyə bərabərdir? Azalandan 75 vahid kiçikdir. Çıxılanın 4 mislini tapın deyib. Gəlin buradan azalanın bu
qiymətini burada yerinə yazaq tənlikdə. Çıxılan nəyə bərabər olur? 6 vur çıxılan, yəni 2, çıx 75. Aha, buradan da biz bu şəkildə yazsaq bu tənliyi. 5 çi bərabərdir 75-ə və çini tapsaq 75-i 5-ə böləndə 15. Çıxılanın qiymətini tapdıq ki, çıxılan 15-dir. Bizdən çıxılanın 4 mislini soruşur. 15-i vururuq 4-ə, eləyəcək cavab 60. Belə. Sonra burada da cavab oldu 60 və 10-cu tapşırığa baxsaq, bu B çıx C fərqini bizə veribdir. 43-dür. Uyğunluğu taxın deyir A ifadələri üçün. Aha. Bax, burada mürtəzələri neyiniyirik? Ata bilərik. Bax, bunu biraz keçirdim. Mürtəzələri neyiniyə bilərik? Ata bilərik də. Yəni, burada qarşıda cəm olduğuna görə bir mənası yoxdur mürtəzələrin. Ata bilərik. Və onda nə qalır? 357 üstə gəl. 72-ni yazıram burada. B çıx C-nin əvəzinə isə yazıram 43. Və cəmi hesablayıram. 357 üstünə 72 gələndə 9, 12, 1-yə 426 üstə gəl 43. Bu da bərabərdir 12, 1 yaddan 6, 7, 472. Baxaq, hansı variantdə 472 D bəndə. Yazıram 1-ə D. Sonra ikinci. B çıx C. Yenə də bax, mürtəzələri atıram. Qarşı cəm olduğuna görə işarə dəyişmir onsuz da. Mürtəzə atıram. B çıx C-nin yerinə 43 yazıram. Üstə gəl 27, üstə gəl 38. Hesablayırıq. 43-ün üstünə 27 edir 70. 70-ün üstünə də 38 gəlirəm, edir 108. Və C bəndə uyğun gəlir. 2-yə C. Üçüncüdə isə B çıx C-nin əvəzinə elə 43 yazıram. 100 üstə gəl 43, üstə gəl 36 olur. Bunu da hesablasaq, 43-ün üstünə 36, 79 üstünə də 100 gəlsək, 179 A bəndi uyğun gəldi. Belə, uyğunluğumuz bu şəkildə 1-ə D, 2-ə C, 3-ə A oldu. Beləliklə, natural adətlərin toplanması və çıxılması mövzusundan C variantındakı testlərin izahını paylaşdıq. Bu videomuzda bu qədər. Sağ olun.